İlahi, məni bəla ilə ədəbləndirmə. Bəla göndərməklə məni ədəbləndirmə. Ona görə göndərsən ki, mənə bəlanı, mən günahı anlayayım, bir də günah eləməyim. Mən sənə deyirəm, mən bəndə. Mən başa düşmüşəm, günah elədim. Anladım, günah elədim. Da bundan sonra günah eləməyəcəm. Sən də mənə bəla göndərmə. Allahın huzurunda günahlarınızı etiraf edin, qorxmayın. Çəkinməyin günah etiraf eləməkdən Allah huzurunda. Çünki Allah hələ eləyəndə görmüşdü də. Allah istəyirsən deyəsən, görsün ki, sən iqrar edirsən səhvi və günahın biraz dairəsini böyüdün. Biz üçün günah 5-6 dənədir. Şarab içməkdir, zinadır və filan günahdır. 4 dənə, 5 dənə günah bilirik. Biraz dairəsini böyüdün. Çox günahlar eləyirik ki, biz ona günah kimi baxmırıq. Allahın hər neymətini Allaha verməsin, Allahın yolunu düzgün sərf eləməsin günahdır. Həm günahı iqrar elə, həm cəzanı iqrar elə. Denən Allah, mənim elədiyimin bu günah ki var ha, bunun müqabilində cəzası da var. Amma sən Allahımsan, gözəl Allahımsan, mən bilirəm ki, sən məni bağışlayarsan. İnsan özünü Allahın huzurunda günahkar görəndə tələbkar görmür. Daha onu niyə mənə vermədin, bu söhbət eləmir. Bunu mənə niyə vermədin, o söhbət eləmir. Günah qaldı qəlbimizdə, günahın cazibə qanunu var sanki. Günah başqa günahları cəzb eləyir. Tez tövbə edin. Günah ki yadınıza düşdü, o saatdə elə tövbə elə. Unutma ki, o yadıva salan elə o Allahın özüdür. Yadıva saldı ki, tövbə eləyəsən. Çətindir bu deyə səhv eləmişik. Çox ağırdır bu söz ki, Allah səhv eləmiş, hə? Allah bizdən çox böyük şeylər istəmir ki. Bir dənə də iqrar elə də, nə olar ki? Mən bilməmişim. Allah bir halda ki, xeyrin mənbəyi sənsən, ünvanı sənsən, səndən başqa mən hara gedə bilərəm ki? Gəlib elə səndən istəyəcəm. Allah, qurtuluş yalnız sənnəndir. Nicat yalnız sənnəndir. Mənim bu dərdli qəlbimi yalnız əlac eləyən sənsən. Neynirsiz eləyin bu Ramazanda Allahla dostlaşın. Dost olun Allahla. Allahla dost oldunuz, həyatın mənası olacaq. Fürsətdir valla. Neynirsiz eləyin, gecəvizi gündüzünüzə qatın, gündüzünüzü gecəyə qatın, dost olun Allahla. Dost oldun, həyat məna tapacaq. Onu qoy kənara, dünya hamısı səndən dost olsun, mənasızdır bu həyat. Qəlbimi yaxınlaşdır Allah. Allah sana dost olmaz.